Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Mərhum xalq artisti Rafiq Hüseynovun mirası açıqlanıb. Lentas xəbər verir ki, gitara ifaçısının həyat yoldaşı Gülü bütün mülkün ona qaldığını bildirib. Rəmişin ilk həyat yoldaşından iki qız övladı var. Onunla 1974-cü ildə boşandı. Bu da onların ailə söhbətidir, heç kim qarışa bilməz. O evlilikdən 4 il sonra 1978-ci ildə mənimlə rəsmi ailə qurdu. Bizim nikah şəhadətnaməmiz və dini kəbinimiz də var. Mən Rəmişin halal ikinci həyat yoldaşıyam. Rəmişin hər şeyi mənim adımadır. O neçə il öncə hər şeyi mənə hədiyə etdi. Maşını, evi və hər şeyi mənim adıma keçirdi. Onun mirasından heç kimin pay istəyə bilməz. Ona evi də mənimlə evli olan müddətdə 2009-cu ildə möhtərəm prezidentimiz hədiyə edib. Rəmiş də evi mənə hədiyə etdi. Hədiyə də heç bir zaman bölünə bilməz, bölünmür də. Bizdə hər şey qanun çərçivəsindədir. Qanundan kənar iş görmürük. Hər şey hüquq müstəvisində həll olunub. Qanunu yolla mənimdir.